Hörmətli xanımlar, hörmətli bəylər, əziz Azərbaycan xalqı. Bir həftədir ki, Milli Şurada, Xalq Cəbhəsinin strukturlarında, sosial şəbəkələrdə Milli Şuranın növbəti mitinglərinin keçirilməsi ilə bağlı müzakirələr aparılırdı. 22 martdan başlanmış bu müzakirələr bu gün başa çatdı. Milli Şura ətraflı müzakirələrdən sonra sosial şəbəkələrdə, real həyatda minlərlə insan tərəfindən Milli Şuranın mitinglərinin keçirilməsinə pozitiv rəylər də nəzərə alaraq bu gün qərara gəldi ki, Milli Şuranın növbəti mitingi İnşaatçılar metro stansiyasının yaxınlığındakı məhsul stadionunda keçirilsin. Xüsusi olaraq vurğulamaq istəyirəm ki, bu miting ölkədə geniş yayılmış korrupsiyaya qarşıdır. Azərbaycan xalqının var dövlətinin tavan edilməsinə qarşıdır. Bu qədər varlı ikən xalqımızın bu qədər kasıb hala salınmasına qarşıdır, bahalaşmaya qarşıdır, ölkədə sülalə hakimiyyətinin formalaşdırılmasına qarşıdır, ölkənin siyasi və iqtisadi hakimiyyətinin bir ailənin əlində cəmləşdirilməsinə qarşıdır. Bu miting eyni zamanda Azərbaycanda çox sayılı siyasi məhbusların azad olunması tələbi ilə keçirilir. Biz hesab edirik ki, ölkəmizin çox yetkin siyasətçiləri, açıq fikirli gəncləri, Azərbaycanda dinc yolla öz siyasi əqidəsi uğrunda mübarizə aparan dindar kəsimin təmsilçiləri həbsxanada qalmalı deyirlər. Biz bütün siyasi məhbusların, vicdan məhbusların azad olunması üçün bu mitingləri keçiririk. Onlara azadlıq tələb edəcəyik. Biz hesab edirik ki, Azərbaycan böyük Avropa məkanının bir hissəsi olmalıdır. Bizim tələblərimizin arasında Avropa Birliyi ilə dərin inteqrasiya tələbi də var. Biz bütün Azərbaycan xalqına nəzərinə çatdırmaq istəyirik ki, bu keçirəcəyimiz miting seçki mitingi deyil. Bu mitinglər ondan ötürü keçirilmir ki, Milli Şura, Xalq Cəbhəsi hansısa bir vəzifəyə gəlsin. Misal üçün, Milli Şuranın sədri Cəmil Həsənli, Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və ya bir başqa bir şəxs hansısa dövlət vəzifəsinə seçilsin. Bu, siyasi partiya çərçivəsində olan miting deyil. Bu, ümummilli mənafiyyələrimiz üçün olan mitingdir. Biz hesab edirik ki, Azərbaycan xalqının tam haqqı var ki, hamılıqla Azərbaycan hökumətindən soruşsun. Bu qədər biz millət olaraq varlı ikən, son 10 ildə 150 milyard bu ölkəyə neft pulları gəlmişkən, siz necə ölkəni idarə etdiniz ki, bugün ölkədə minimum əmək haqqı 63 avrodur? Siz bu ölkəni necə idarə etdiniz ki, bu ölkənin sadə vətəndaşı çörək dərdi çəkir? Siz bu ölkəni necə idarə etdiniz ki, ən az təminatlı əhalinin sosial müavinətlərini belə kəsmisiniz? Hamının maaşını kəsirlər, maaşları yubadırlar, sosial vəziyyət dözümsüz, ədalətsizlik çox yüksək səviyyədə, hüquqsuzluq çox yüksək səviyyədə və belə bir vəziyyətdə, üstəlik də ölkənin problemlərini həll etməli olan hakimiyyət nə edir? Azərbaycan hakimiyyətinə əl qoyur. Dünyanın harasında dövlət başçısı öz həyat yoldaşını özünə birinci vitse prezident təyin edir? Dünyanın harasında xalq heç sayılır. Niyə bizim haqqımız olmamalıdır ki, biz bunların hamısına etiraz etməyək? Niyə görə biz özümüzə inanmayaq? Niyə görə biz özümüzə şübhə ilə yanaşaq ki, başqa xalqlar bacarırlar öz korrupsiyonerlərlə mübarizə aparmağa, amma biz bacarmarıq? Niyə görə biz özümüzə inanmayaq ki, biz də ölkəmizə demokratik seçki gətirə bilərik? Azadlığı, ədaləti biz özümüz xalq olaraq bərqərar etməsək, kim bunu bizim əvəzimizə edəcək? Bizim mitinglərimiz dinç xarakter olacaq. Bakı şəhər icra hakimiyyəti ilə razılaşdırılacaq. Mitinglərimizdə hər hansı şəkildə heç bir zorakılığa imkan verilməyəcək. Biz bu prosesi davamlı şəkildə aparmaq niyyətindəyik, dinc yolla aparmaq niyyətindəyik və biz xalqımızın potensialına inanırıq. Biz əminik ki, biz bu mitinglərimizdə xalqımızın əksəriyyətinin iştirakına namiddə olacağıq və biz başlatdığımız bu proses ölkəmizdə nəhayət haqqın, ədalətin, azadlığın bərqərar olmasına gətirib çıxardacaq. Hörmətli xanımlar, hörmətli bəylər, bizi dinləyən, bu canlı proqrama baxan hər bir şəxsə müraciət edirəm. Ölkədə tam bir avtoritar rejim mövcuddur. Kütləvi informasiya vasitələri tamamilə hökumətin nəzarətindədir. Sonuncu müstəqil qəzet, Azadlıq qəzeti bağlanıb. Hətta peyş yayımlarının da qarşısı alınıb. Son günlərdə isə internet saytlarının da qarşısı alınıb. Real həyatda
kütləvi informasiya vasitələrindən əlavə partiyalarında fəaliyyəti qadağan olunub. Ona görə də biz belə bir çətin şəraitdə bu mitinqi hazırlayacağıq. Sizin hamınıza müraciət edirəm. Bu mitinqin təşkilatçısı olun. Bu xəbəri hər kəsə çatdırın. Bu miting sizin hər birinizin mitingidir. Öz mitinginiz kimi baxın bu mitingə və hər biriniz təşkilatçı olun. Bu məlumatı bütün Azərbaycan xalqına çatdırın və deyin ki, Azərbaycan xalqının mitingi keçiriləcək. Bu tələbləri Azərbaycanda əksəriyyət müdafiə edir. Azərbaycan xalqının mütləq əksəriyyəti korrupsiya ilə mübarizə istəyir, talana son demək istəyir, monarxiyaya, ailə hakimiyyətinə yox demək istəyir, siyasi məhbuslara azadlıq tələb eləmək istəyir və biz Milli Şura olaraq bu şəraiti yaradacağıq ki, insanlar diz şəkildə gəlsinlər meydana, hamısı uca səslə tələblərini hökumətin qarşısında qoysunlar və Azərbaycan hökuməti də görsün ki, onun qarşısında hüquqlarını bilən bir xalq var. Özünə inanan bir xalq var və o hər istədiyini bu ölkədə eləyə bilməyəcək, bir gün tez, bir gün gec mütləq Azərbaycan xalqı qarşısında məsuliyyət daşıyacaq. Hər birinizə təşəkkür edirəm.